36-cı misalda deyilir ki, bərabər yanlı üçbucağın yan tərəfi 15 sm, oturacağı 24-dür. Üçbucağın xaricinə çəkilmiş çevrənin mərkəzindən oturacağa paralel olan orta xəttə qədər məsafəni tapın. Bu bizim çevrənin xaricinə çəkilən üçbucaqdır, oturacağı 24-dür. Əvvəlcə buranı birləşdirsək, bərabər yanlı olduğuna görə bunlar perpendikulyar olacaqdır. Bu olacaq 12, 15. Pifaqora görə BK, bura O desəm, BK olacaq 9. BK 9-dursa onda bura F desəm, FK olacaq 4,5. Üçbucağın sahəsini taparam və xaricinə çəkilmiş çevrənin radiusu R bərabərdir ABC bölək 4 S düsturundan 15 vuraq 15 vuraq 24 bölünsün 4. Sahəsi üçbucağın sahəsi 9 vuraq 24-ün yarısıdır, yəni 9 vurulsun 12 və bunun da 12,5-ə bərabər olduğunu alıram. 12,5 radiusdur. 4,5 olan hissəni çıxıram. Yəni yerdə qalır. 4,5 yuxarı idi, 4,5 aşağı idi. Yuxarı hissəni çıxıram. 9-dan 12,5-dən 4,5-i çıxsam, cavab edər 8. 307-də deyilir ki, 2 hündürlüyü 2 və 3 olan üçbucağın 3-cü hündürlüyün ala biləcəyi tam qiymətlərin cəmini tapın. Üçbucağın hündürlüyünü H1, H2, H3 desəm və H3-ü tapsam, biz bilirik ki, onun oturacaqlarının hasilləri bərabər olmalıdır. Hündürlüklərin oturacaqlarının hasili bərabərdir. H1-in yerinə 2, H2-nin yerinə 3 qoysam, H3-ün yerinə H3 yazsam, bu iki bərabərlikdən A-nın 1,5B-yə bərabər olduğunu alıram və bu iki bərabərlikdən də H3-ü tapsam, 3B-ni S-yə bölərəm. Daha sonra C-nin hansı aralıqda olduğunu tapmaq üçün biz bilirik ki, C 3-cü tərəfdir. 3-cü tərəf 2 tərəfin cəmi ilə fərq arasındadır. A-nın yerinə 1,5B yazsam, C 0,5B ilə 2,5B arasında yerləşir. 3B bölək C-dən məxrəcdə C olduğu üçün mən bu C-ni 1 bölək C şəklində yazsam, 2,5 ilə 0,5 yerlərini dəyişəcək. Çünki tərs ədəd tərsə çevriləndə kiçikdir, böyükdür olur. Buna görə aralıqlar yerlərinə dəyişir. 2,5B-nin tərsi 0,4B-də 1, 0,5B-nin tərsi isə 2 vuraq B-də 1 olacaqdır. Və bunları da uyğun olaraq 3B-yə vursam, 0,4B-də 1 3B-yə vursam, B-lər ixtisar edəcəkdir. Cavab edəcək 1,2 ilə 6 arasında və bunlar arasında olan rəqəm də 2, 3, 4, 5-dir, cəmi 14 edir. 308-də deyilir ki, mərkəzlər düz bucaqlı üçbucağın iki bucaq təpəsində olan iki çevrənin kəsişmə nöqtəsindən biri düz bucaq təpəsindədir. Üçbucağın katədə 15-20 olarsa, çevrələrin kəsişmə nöqtələri arasındakı məsafəni tapın. Şəkil budur. B-nin çevrəsi bu qövsdür, C-nin çevrəsi bu qövsdür. Bu nöqtədə kəsişirlərsə, BC mərkəzlər arasındakı məsafə BD-yə perpendikulyar olmalıdır. Çünki radius vətərə perpendikulyar olur. Onda mən BC beton uzunu taparam. Daha sonra AH hündürlüyünü tapıb 2-yə vurmaqla AD-ni tapa bilərəm. BC olur 25. 15-in 20-yə hasili, 25-in H-a hasilinə bərabərdir. AH-a hasilinə və buradan da AH-ın 12 olduğunu alırım. AH2-yə vursam, AD-ni taparam, cavab edər 24. 309-cu məsələdə deyilir ki, bərabər yanlı üçbucağın təpəsindən çəkilmiş hündürlük onun daxilinə çəkilmiş 4,5 radiuslu çevrə ilə təpədən başlayaraq 1-3 nisbətində bölünür, üçbucağın oturacağını tapın. Şəkil bu tərzdədir. Mən bura Y, ona görə demişəm ki, C-dən çəkilən toxunanlar bərabərdir. X, 3X məsələdən şərtində verilib. Diametr, radius 4,5-dirsə diametr 9-dur. 3x-ə uyğun olan hissə 9-dursa x 3-dür. Daha sonra BK-nın kvadratı, yəni toxunanın kvadratı kəsən ilə qıraqda qalan hissənin hasilinə bərabərdir. 4x B-dən oturacağa qədər olan hissə 4x-dır, yəni 4 vuraq 3, 12. Qıraqda qalan hissə x, yəni 3-dür. Kök altında cavab 6 çıxır. Daha sonra
Pifagor teoreminə görə bura 6-dır. 6 üstə gələk y-in kvadratı bərabərdir 12 üstə. 12-nin kvadratı üstə gələk oturacaqdakı bu y-in kvadratına və buradan da sadələşdirmə aparsam y-i 9 alaram. Y 9-dursa AC 2Y-dir. Deməli cavab edər 2-yə vuraq 9 18. Üç bucaqlar dərsini yekunlaşdırdıq. Ulduzlu misalların hamısını işlədik. Keçəcəyik çevrə dərsinə. Diqqətiniz üçün çox sağ olun.